Qasımova Şəhərə Yaşarı Dövlət Universitetinin təşkil etdiyi tutor xidməti təlimini uğurla başa vurduğum üçün çox sevincliyəm. Təlim sonunda əldə etdiyim nəticəyə əsasən deyə bilərəm ki, insan daim inkişafda olmalıdır. Gənclərdə yaratdıqları bu motivasiya üçün təlimin təşkilatçılarına öz təşəkkürümü bildirirəm. Mirə Şova Dilşad. Bakalavr səviyyəsi üzrə Bakı Dövlət Universitetinin riyazət müəllimliyi ixtisasını bitirmişəm. Mingəçevir Dövlət Universitetində təşkil olunan tutor xidməti təlimində iştirak etdim. Və bu təlimdə nəinki tutor xidməti üçün lazım olan nəzəri bilikləri, həmçinin təlimçilərdən təlimin təşkil və idarə olunmasını öyrəndim. Bunu da qeyd edim ki, bu təlim zamanı effektiv fikir mübadiləsi apara biləcəyim insanları qazandım. Mühitin və komandanın insanın işgüzarlığında mühüm faktor olduğunun Mingəçevir Dövlət Universitetində bir daha şahidi oldum. Həsənov Emil, Mingəçevir Dövlət Universitetində tutor xidməti təliminin keçirilməsi çox gözəl bir addım oldu. Düşünürəm ki, bu təlim gənclərin gələcək karyerasının inkişafında mühüm rol oynayacaqdır. Təlimin həyata keçirilməsində əməyə keçən bütün heyətə öz təşəkkürümüzü bildiririk. Əliyeva Nərmin, Bakı Dövlət Universitetinin bakalavr və magistr təhsil səviyyələrinin məzunuyam. Mingəçevir Dövlət Universitetində olduğum müddət ərzində tutor xidmət təlimində iştirak edərək tədris prosesinin təşkil edilməsi qaydası ilə tanış oldum. Təlimlər zamanı həmçinin ölkənin müxtəlif ali təhsil müəssisələrində təhsil almış gənc kadrlarla dostluq əlaqəsi qurdum. Universitetimizin yaxın gələcəkdə şəhərimizin və regionun həyat tərzinə müsbət təsir olacağına ümid edirəm və düşünürəm ki, bu ali təhsil ocağında yetişən gənclər tələbəlik dövrlərinin səmərəli keçirilməsi üçün Mingəçevir Dövlət Universitetinin region universiteti olaraq təqdim etdiyi üstünlüklərdən faydalanmalıdır. Qarayeva Cunnaz, Mingəçevir Dövlət Universitetinin məzunuyam. Mən də doğma universitetimiz tərəfindən təşkil olunmuş tutor xidməti təlimini uğurla başa vuran gənclərdən biriyəm. Bunun üçün həqiqətən çox sevincliyəm. Təlim nəticəsində yeni insanlar, yeni dostluqlar qazandım. Ən əsası da parlaq düşüncəli gənclərlə bir arada oldum. Bu şansı mənə tanıdan və təlimin təşkilində əmək olan hər kəsə öz təşəkkürümü bildirirəm. Həsənova Səbinə, Mingəçevir Dövlət Universitetində təşkil olunan tutor xidməti təlimində iştirak etdiyim üçün özümü çox şanslı hesab edirəm. Bu təlimdə tutor xidmətinin necə bir peşə olduğunu, uğur əldə etmək üçün daim inkişaf etmək lazım olduğunu öyrəndim. Təlimdə əməyə keçən hər kəsə təşəkkür edirəm. Şeyzadə Xəyali, Milli Nüvə Tədqiqatlar Mərkəzinin doktorantı. Təlim iştirakçısı olaraq onu deyə bilərəm ki, Mingəçevir Dövlət Universitetinin təşkil etdiyi təlim mənə bir gənc olaraq özünün inkişafının hər zaman lazım olduğunu öyrətdi və yeni insanlar, müəllim heyəti tanımağıma fürsət yaratdı. Nəsibova Şəfəq, Azərbaycan Müəllimlər İnstitutunun İngilis dili müəllimliyi məzunu. Gənclik bir millətin yaşaması, inkişafı üçün təməldaşıdır. Bu baxımdan Mingəçevir Dövlət Universitetində gənclərin işi sayəsində görülən tədbirlər Azərbaycan gəncliyinin inkişafına təkan verməklə onların cəmiyyətdə özünü təsdiq etməsində böyük rol oynayacaq. Gənclərə daima dəstək olan Mingəçevir Dövlət Universiteti isti yay günlərində də öz missiyasını davam etdirir və təşkil edilən tutor xidməti gənclərə verilən dəyərin sübutudur. Mirəkeva Aysel, Gəncə Dövlət Universitetinin bakalavr və magistr təhsil səviyyələri üzrə məzunu. Mingəçevir Dövlət Universitetində təşkil olunmuş tutor xidməti təlimində iştirak etdim və bu təlimdə yüksək nailiyyət əldə etmiş biri olaraq demək istərdim ki, tutor tələbələrin həyatında çox önəmli rol oynayır. Belə ki, tutor vəzifəsi olan şəxs yalnız öz bilik və bacarıqları ilə deyil, eyni zamanda yüksək insani keyfiyyətləri ilə də tələbələrə müsbət örnək olmalıdır. Və bu təlimdə bizlərə əməyi olan hər kəsə dərin təşəkkürümü bildirirəm.